Homeland tabı haqqında danışmaq istəyirəm. Əvvəl də deyim ki, Homeland tabı ayrı-ayrı lint qruplarından ibarətdir. Clipboard, fon, paragraf, stills və editing kimi lint qruplarından ibarətdir. Clipboard lint qrupunun da birinci əmri paste, cut, copy və format painter əmrləridir ayrı-ayrılıqda. Əvvəlcə biz sizinlə copy və cut əmrləri arasında fərqi görməliyik. Copy nədir? Hər hansı bir şeyi kopyalayır. Niyə boz rəngdədir? Çünki heç nəyi seçməmişəm. Bu əmri yerinə yetirməkdən ötürü əvvəlcə hər hansı bir mətn fraqmentini seçirəm. Seçdikdən sonra bu əmr aktiv olur. Vururam copy əmrini. Və keçirəm sənədin hər hansısa bir yerinə. Məsələn, gəldim Z sözünün qarşısına gəldim. Paste əmrini vursam, həmin bu Elizabeth sözünü nə edəcək? Kopyalayıb bura gətirəcək. Bu copy əmridir. Bir də var bunun cut əmri. Cut nə edir? Cut-ı vurduqda isə o zaman Elizabeth sözü buradan götürülür əvvəlki yerindən. Hara qoyuramsa kursoru, yəni hara gətirirəmsə və paste əmrini vururamsa gətirir ora yapışdırır. Amma Windows 10 əməliyyat sistemindən fərqli olaraq, məsəl üçün Windows 10 əməliyyat sistemində hər şeyi bir dəfə cut eləyəndə nə olurdu? Bircə dəfə yapışdıra bilirəm onu, ikinci dəfə yapışdıra bilmirdim. Məsəl üçün nümunə kimi göstərəm. Ink.docx adlı sənədimi seçdim. Cut eləyirəm burada. Həmin sənədimi cut elətdikdən sonra onun rəngi bozarır, bilirsiniz. Yəni, belə deyək, şəffaf rəngini alır. Keçirəm Abturiyen kitabları adlı qovluğuma və bu qovluğumun içərisində həmin faylı atıram. Baxın, gəlirəm qovluğuma, üzərində sağ düyməni klikləyirəm. Paste əmrini vuran kimi, baxın, buradan silindi artıq proqram. Fayl, gəldi bura. İkinci dəfə müqdət bunu vurmaq istədikdə artıq paste əmri aktiv deyil. Niyə? Çünki Windows 10 əməliyyat sistemində cut olunmuş faylı bircə dəfə yapışdıra bilərəm. Amma Word-də belə deyil. Word proqramında mən onu istədiyim sayda yapışdıra bilərəm. Bax, bir daha göstərəm. Bunu cut eləyirəm. Məsələn, cut eləyirəm. İstədiyim bir yerə gətirirəm kursoru. Paste eləyirəm. Bax, istədiyim sayda yapışdıra bilərəm. Fərqi budur. Daha sonra əvvəlki vəziyyətinə qayıtaraq. Mənim sənədimin, yəni çap olunmuş və yaxud da kopyalanmış hər hansısa bir şeylər var. Məsəl üçün, kopya eləyirəm. Məsəl üçün, burada hər hansısa bir şey cut eləyirəm. Məsələn, aşağıda hər hansısa bir şeyi kopya eləyirəm. Və bunu kopya elədikdən sonra hamısı atılır hara? Bu kopyalanmış, kəsilmiş şeylər hara atılır? Kim deyər? Mübadilə buferini. Bəli, mübadilə buferini də görməkdən ötürü müqdət. Clipboard lint qrupunun yanındakı kiçik ox işarəsinə vururam. Bu ox işarəsinə vurduqda onun kontekst menyusu açılır və kopyalanmış və kəsilmiş hər bir mətn fraqmenti burada öz əksini tapır. Məsəl üçün, bunu kopya eləyirəm. Gəlib düşüb bura, düzdürmü? Başqa bir yeri keçirəm, bunu da kopya eləyirəm. O da gəlir bura. Bax, o da gəldi bura. Və yaxud da parlament sözünü seçirəm burada. Cut eləyirəm, o söz də gəlir bura. Burada paste all əmrini vursam, kursoru məsəl üçün gətirirəm 1649 sözünün qarşısına. Burada paste all əmrini vursam nə olacaq? Bütün mətn fraqmentləri buradan yapışdırılacaq. Və clear all əmrini vursam nə olacaq? O zaman bütün mətn fraqmentləri, yəni clipboardun içində hamısı siliniləcək. Ümumiyyətlə, clipboardun içində 24 dənə item yerləşdirə bilərəm. Baxın, 24 dənə hər hansı ədəd mətn fraqmenti yerləşdirə bilərəm. Bəli. Məndə internet getdi, tam eşidə bilmədim. Həm kopyaladıqlarımız, həm də cut elədiklərimiz ora düşür, yoxsa təkcə kopyaladıqlarımız? Bəli, tamamilə doğrudur. Tamamilə doğrudur. Amma neçə dənə? 24 dənə. Bəs müəllim, 24 dənə tam doldu burada. 25-cini yapışdırsam nə olar? Sizcə nə hadisəsi baş verər? Bir təsəvvürünüz var? Birinci silinir. Bəli, birinci silinir, yerinə 24-cü gəlir. Tamamilə doğru. Sonra, burada belə bir məsələ var ki, məsəl üçün bunu kopya eləyirəm, Elizabeth sözünü. Kopya eləyirəm. Keçirəm mətnimin hər hansısa bir yerinə, məsəl üçün Z sözünün qarşısına keçirəm. Baxın, gətirirəm bura. Kursoru qoydum burada. Paste əmrini vursam nə olacaq? Elizabeth sözü gələcək bura, düzdür. Burada paste əmrinin aşağısında bir üç bıçaq var. Ona vurduqda belə bir pəncərə gəlir. Burada paste special əmrini vururam. Special nə deməkdir ingiliscədən? Xüsusi, xüsusi yapışdır. Birinci əmrim, baxın, Microsoft Word Document Object əmrini vururam və Display as Icon əmrini klikləyirəm. Oradan Change Icon əmri ilə hər hansısa bir, məsəl üçün, piktoqramı dəyişirəm. Tutaq ki, bax, bu piktoqramı qoyuram. Hal-hazırda müasir dövrdə istifadə olunan Word proqramı budur, piktoqramı. OK əmrini vururam və OK eləyirəm. O zaman mənim sənədimin ortasına Word proqramının piktoqramına bənzəyən bir piktoqram gələcək və kopyalanmış o həmin Elizabeth sözü o sənədin içində olacaq.
Bəs müəllim, o necə görünəcək deyirsənsə sənəddə, adi məsəl üçün mətn ilə bir obyekti gələcək, baxın belə, üzərinə iki dəfə sol düyməni vurduqda həmin Elizabeth sözü açılacaq. Amma necə? Ayrı bir sənədin içində açılacaq. Daha ingilis dili mətnləri içində açılmayacaq. Baxın, document in English, görürsünüz, dili mətnlər nöqtə docx. In nə deməkdir içində? Yəni bunun içində bir sənəddir və orada mən o ingilis dili mətnlərini görə bilərəm. Aydın oldu. Deməli, birinci paste eləmə yolu budur. İkinci, paste əmrinə keçirəm. Paste special-da format tekst elə. O zaman necə olur? Formatlı gəlir. Yəni, format nə deməkdir? Bu, həmin mətn fraqmenti nə vəziyyətdədir? Məsələn, qalın yazılıb, rəhli yazılıb və s. Onun formatı qorunsun, o vəziyyətdə gəlsin. Mənim bu formatsız gələrmi? Məsəl üçün, adi bir vəziyyətdə, məsələn, Z sözü necə yazılıbsa, Elizabeth sözü ilə gəlsin. Bəli, paste special-a daxil oluruq. Burada unformat əmrini vururuq. O zaman formatsız gələcək bu. Daha sonra, Müqdəd, paste special-da burada picture əmrini seçirəm. Və bu əmrini vurduqda nə olacaq? Həmin Elizabeth sözü şəkil formatında gələcək. Bəli, necə şəkil formatında? Yəni artıq yazı kimi gəlməyəcək bu. Hətta bunu sübut eləməkdən ötürü bax vururam bu sözün üstünə Elizabeth sözünü. Bax, fikir versən şəkil kimi gəlirdi. Yuxarıda da bir tab açıldı. Picture format adlı tab. Şəkillərlə işləməkdən ötürü istifadə olunan tabdır bu. Bu tabın köməyi ilə bax mən bunu ayrı-ayrı vəziyyətlərə gətirə bilərəm. Hətta burada Elizabeth sözünü baxın. Biraz böyüdürəm, balacalaşdırıram və s. istədiyim bir vəziyyətə gətirirəm. Aydın oldu. Bunu da belə bildik. Daha sonra paste special-da bir dənə əmr var burada. Link formasında yerləşdir deyir. Və OK əmrini klikləyirəm. Bu link formasında yerləşir. Necə link formasında? Normalde Elizabeth sözünün üzerine vurduqda, bak A'nın B'nin arasına gelir kursor, düz değil mi? Ama burada vurduqda option seçilir bu. Niye? Siz her hansı bir Google linkin hesabına vuranda görürsünüz, hamısı birce seçilir. Link formasında olduğu için birinin üzerine vuranda o zaman hamısı seçilir. Bu paste emrinin alt emirleriydi. Paste special'ın alt emirleriydi. Onlara dikkatle bakın. Sonra var burada format painter emri. Ne için istifade olunur bu? Onu silerek evvelki vəziyyətinə qaytarır. Paste special o demektir. Məsəl üçün ki, burada bir sözü seçirəm. No true ile sözünü seçtim. Onu qalınlaşdırıram. Italic əmri ilə əyirəm. Yəni kursiv verirəm. Rəngini dəyişirəm. Altından xəttləşirəm və s. Və fikirləşir ki, məsəl üçün Cənnət bunun formatı xoşuma gəldi. İstəyirəm bu cümləyə də bunu tətbiq edeyim. O zaman necə eləyəcək Cənnət? Gətirir kursoru bu həmin formatı dəyişmiş sözün üzərinə və format painter əmrini vurur. O zaman fikir verirsinizsə kursor nəyə çevrilir? Baxın fırçaya bənziyir sanki. Kursor fırçadır. Və istədiyim hər hansısa bir sözü seçən kimi avtomatik o not rule ilə sözü necə formatdadırsa seçdiyim mətndə o formata çevriləcək. O zaman deyirəm format painter əmri kopyalayır. Amma mətni yox, nəyi kopyalayır? Formatını kopyalayır. Aydın oldu. Bu da Clipboard Lent qrupunun əmrlərinin hər birinin izahı idi. Keçirəm font bölməsinə. Font nə deməkdir? Hərf deməkdir. Yəni kursor, simvol deməkdir. Burada birinci əmrim, birinci əmr. Məsəl üçün seçirəm burada hər hansı bir mətni. Keçək bura. Bir dəqiqə. Okey. Keçik bura, kursoru gətirdik bura. Mətni seçəndən sonra birinci. Font bölməsinin ilk əmri font name'dir. Yəni mənim şriftimin adını dəyişir. Fikir verirsiniz. Şriftimin formatını dəyişirəm. Məsələn, Times New Roman qoya bilərəm. Calibri qoya bilərəm. Arial qoya bilərəm. Məsələn, Handmade var burada. Əl formasında, əl yazısına çevirə bilərəm. Handwrite və s. Fikir verirsiniz. Cürbəcür nə edə bilərəm? Kursivlərdə yaza bilərəm. Daha sonra burada Size bölməsi var. Size nə deməkdir? Ölçü. Mənim şriftimin ölçüsünü dəyişə bilərəm. Məsələn, susmaya görə şriftin ölçüsü 8-72 aralığındadır. Gəlin bunu qeyd eləyək buradan. Şriftimin ölçü 8-72 aralığında olur. Nəyə görə? Susmaya görə. Nəyə görə? Aydın oldu. Amma ümumiyyətlə şriftin ölçü minimum 1'di yadınızda saxlayın. Maksimum isə 1638'dir. Bunu yadınızda saxlayın. Baxın seçirəm bunu ümumiyyətlə. Gəlirəm bura.
Minimum ümumiyyətlə 10 min yazıram. Məsələn, o da yenə gəlir bura. Deyir ki, sənin ancaq seçə biləcəyin nömrə 1638 aralığındadır. Yəni minimum 1 olmalıdır, maksimum 1638 olmalıdır. Amma susmaya görə nə qədərdir proqramda? 872 aralığında olur. Yaxşı. Sonra burada hər hansı bir mətn fraqmentini seçirik. Burada böyük A işarəsini görürsüz. Hətta burada üç bucaq işarəsi var. Üç bucaq yuxarıya baxır. Bu nə deməkdir? Yəni hərfi böyüdür mənasında. Increase font size nə deməkdir? Şriftin ölçüsünü böyüdür. Baxın böyüdür. Ona tərs əmr olaraq burada decrease var. Decrease nəyinir? Azaldır. Şriftin ölçüsünü azaldır. Daha sonra burada başqa bir əmrimiz var bizim. Əmrimiz nədir? Məsələn, bunu yazmısınız belə. Müəlliməniz deyir ki, bununla haqq belə yazmışsan, məsələn deyir. Onun bütün hərfləri böyük olmalı idi. O zaman siz nə edirsiniz? Əksəriyyət tələbə bunu silir, yenidən yazır. Xeyr, bunun yolu o deyil. Burada change case əmri var. Şrifti dəyiş. Burada birinci əmir sentence case izah edəcəm. Gəlir burada lower case. Lower görürsünüz ki, hərflər hamısı balacadır. Hətta adı da nə deməkdir? Lower case. Yəni bütün hərfləri balaca yaz. Baxın, hamısını balaca yazdı. E də balaca yazıldı, T da və s. İkinci əmr burada upper case-dir. Nə deməkdir? Böyük yaz. Bütün hərfləri böyük yaz. Növbəti əmr capitalize each word. Fikir verirsinizsə, əmrin adında belə ilk hərflər böyükdür. Demək ki, mənim mətnimdəki sözün ilk hərflərini böyüdür. Növbəti əmrim burada toggle case-dir. Toggle case nəyidir? Balacaları böyük, böyükləri balaca edir. Və burada İlk əmrim neydi? Sentence case. Neyinir? Cümlemin ilk hərfini böyüdür. Bunu bildiysə keçək növbəti əmrlərə. Bunları əzbərləyin, imtahanda düşür. Sonra onun rəngini dəyişmişik və bizdən rəngini dəyişməmək tələb olunurmuş. Yanlışlıq eləmişik. O zaman neyinirik? Gəlirik burada pozan işarəsi olan hərfimiz var. Hətta mən Magnifier proqramına çıxım. Bəzən həmin proqramın köməyindən sizə o hissələri göstərim ki, daha rahat izah edeyim və siz də daha rahat yaxşı başa düşə biləsiniz. Magnifier bilirsiniz, standart proqram idi. Hansı qovluğun içində idi susmaya görə? Standart qovluqlarım var idi burada. Aha, Magnifier. Hansı qovluğun içində idi o? Kim deyir? Bir saniye. Mənim standart proqramlarla zəngin 4 dənə qovluğum var idi. Windows Accessories, Windows Administrative Tools, Windows System və həmin Magnifier proqramı nəyin içində idi? Windows Ease of Access. Nə demək idi Ease of Access? Rahat istifadə. Kimlər üçün rahat istifadəni nəzərdə tutur? Əlillər. Əlillər. Əlil, bəli. Sağlamlıq məhdudiyyəti, yəni yaşayan insanlar üçün sağlamlıq məhdudiyyəti kimdə varsa, inə bilər. O zaman həmin şəxslər bundan rahatlıqla istifadə edə bilər. İndi baxın, şrifti 200-ə qoyduq. Pozan işarəsi var burada. Sizcə nə edəcək? O zaman mənim şriftimin formatını pozacaq. Gəlin çıxaq buradan. Onu 100 qoyaq. Əvvələ qayıdaq. Bəli, seçirik mətnimi və clear formatting eləyirəm. O zaman formatı silir. Yəni onun rəngini filan dəyişir. Sonra növbətən bir balaca bunu böyüdək. B hərfi yazılıb burada. Bold əmridir. Düyməsi Ctrl B-dir. Neyinir? Mənim hərflərimi, yəni yazdığım, seçdiyim mətn fraqmentini böyük hərfdən, qalın hərfdən yazır. Italic əmri var. Neyinir? Əyri yazır. Buna kursivli yazı deyirik. Ctrl E-dir bunun düyməsi də. Sonra var burada underline əmri. Altına xətt çəkir. Düyməsi Ctrl U-dur. Underline-ın yanında kiçik bir üç bucaq var. O üç bucağı kliklədikdə burada mən xəttin ölçüsünü, formasını seçə bilərəm. None eləsəm heç bir xətt olmayacaq. More underlines əmrini kilitləsəm, o zaman belə bir pəncərə gələcək və buradan underlines stil əmri ilə daha çox nə edə bilərəm mən? Xətt seçə bilərəm. Seçdiyim xəttin rəngini də dəyişə bilərəm. Necə? Underline color əmrinə keçirəm. Məsəl üçün qoyuram qırmızı rəng. Əssalam. O zaman qırmızı olacaq. Yaxşı? Sonra strike through əmri var burada. ABC hərfləri yazıb üzərindən xətt çəkilib. Vuran kimi mənim hərfimin, mənim yazımın üzərindən xətt çəkir. Daha sonra burada məsələn 4-ün kvadratı yazmaq istəyirəm. Necə yazıram? 4-ü yazıram. Burada subscript əmri var. Daha doğrusu superscript əmri var. Çünki yuxarısında qüvvətdə yazmaq istəyirəm. Bu əmri vururam müqəddəd.
Ve iki vuran kimi bak dördün kvadratı yazıldı. Benim bunu başka tür necə yaza bilərik? Başka tür sen içi yazarsan, daha sonra bu içini seçersen ve superscript emrini vuranda onu böyle edecek. Bəs müəllim, indeksi de yazmak mümkündür mü? Bəli. Necə? 4 aşağısında 2 yazmak istəyirsənsə, bu dəfə subscript emrini seçirsən və 2-ni vurduqda ne olur? Onu aşağı indeksi yazır. Elə zaten diqqətlə baxsanız, onların belə deyək, işarələrinə baxdıqda zaten seçilir. Qəbulları belə düşür. Bak, buranı kəsir belə. Deyir, məsəl üçün, bu əmir nə üçündür? Bunu işarət deyir. Sən də görsən, 2 üzərində 2. Demək, qüvvəti yüksəldəcək. Növbəti əmr burada. Baxın, bu hissəni izah eləməkdən ötürü mən buranı kəsirəm. Demək, bunları ayrı-ayrılıqda mən böləm abzaslara ki, rahat izah edeyim. Siz də rahat görə bilərsiniz. Diqqətlə bax. Birinci əmrimi izah edirəm. Bu əmr nə üçündür? Seçirəm bunu mətn fragmenti olaraq. Deyirəm text, daha doğrusu text font bölməsinə keçirəm. Burada hər hansı bir fontu seçirəm. Fontun növünü. Məsələn, qırmızı fontu seçdim. Nə oldu? Mənim yazımı qalın şriftdən verdi, qırmızı verdi və fikir versəm hətta buna shadow, yəni kölgə də yerləşdirdi. Əmrimin adı nə oldu? Text effect əmri oldu. Növbəti, yanındakı əmr, highlight. Highlight əmrini seçirəm, burada qırmızı əmri vur. Bu neynir? Bu, eynən plamasterı biz kitabdan, məsəl üçün, kitabda hər hansısa bir vacib hissə olanda plamasterdan əsasən xanımlar bundan istifadə edir. Sözün və yaxud da mətnin üzərindən xətt çəkirik, ona bənzəyir. O zaman mənim hərflərimin rəngi dəyişmir. Mətnimin arxa rəngi dəyişir, arxa fonu. Özünüz de fikir verirsiniz ve görürsünüz abzas əslində bura kimi devam edir. Burada saxlayır bu kırmızı rəngi. Niye? Çünkü metin hara kadar değilse ora kadar gelir. Çünkü bunun adı text highlight. Yani metnin arxa rəngini dəyişir. Sonra növbəti abzas seçirəm. Bu əmrimin adı font color'dır. Ne demek ki? Hərflərin rəngini dəyişir. Hərflərin rəngini kırmızı elə. Fikir verdiniz. Bu əmrdə ne inədi? Mənim hərflərimin rəngini dəyişdi. Onun arxa fon rəngi falan onun mənə heç bir adiyyatı yoxdur. Bir de bak bu abzasımı seçirəm. Burada paragraf, zaten buranı keçəcəm bir daha izah edeyim. Paragraf, yani abzas bölməsində burada bizim shading əmrimiz var. Shading əmrimə keçirəm. Burada qırmızı işarəni vur. Bu neyinir? Bu, mənim mətnim bura kimi gəldi, burada saxlamır. O ki, abzası rəhliyir. Niyə? Çünki bu abzas lent qrupundadır. Ümumiyyətlə, qəbul imtahanında bizdən əmri verib abzas, yəni qrupu da soruşa bilər ki, məsəl üçün, bunu verər, deyər ki, bu fontun içindədir, səhvdir. Paragrafın içindədir. Nədən bilə bilərəm? Bu əmrin nə iş gördüyünü mən bilirəmsə, Yasəmən, o zaman rahatlıqdan biləcəm ki, mənim bu mətnim və yaxud da bu əmrim hansı lent qrupunun içindədir? Font hərfdir, onun hərfi heç bir adiyyatı yoxdur. Bu abzası rəhliyirsə demək bu paragraf, abzas lent qrupunda olacaq. Bu hissədən bu qədər. Daha sonra font əmrinin kontekst menyusu var burada. Üzərinə vurduqda həmin üst bucağın açılır bu kontekst menyusu və yaxud da Ctrl D əmrini vurduqda da açılır. Ctrl D Windows 10 əməliyyat sistemində nə iş görür? Kim deyər? Burada məsəl üçün fontun kontekst menyusunu açır. Delete tamamilə doğru. Görsən, burada başqa iş görür. Keçirik indi. Gəlirik burada. Bax, fontun üzərində saxlayırıq kursoru. Gətirib bura vururuq. Burada font əmrində elə font lent qrupuna daxil olan əmrlər var. Amma fərqlilikləri də var. Nələrdir? Nələrdir? Birinci, double strike vurub. Üzərindən iki dəfə xətt çək. Mənim zaten üzərindən xətt çəkmək yox idi. Var idi. Burada da var zaten strike vurub. Amma double iki dəfə çəkir. Burada var small caps. Neyinir? Bütün mənim sözümün içindəki hərfləri baş hərfə keçirdir. Amma balaca formada. Görsən, only sözü baş hərfləri rejimində yazıldı, amma balaca formada yazılır. Burada növbəti əmrim mənim all caps-dir. Bu da baş hərfləri rejiminə keçirilir, amma böyük yazır müqdət. Böyük yazdı. Daha sonra burada var hide. Hide nə deməkdir? Mənim hərfimi gizlətsin. Mənim bax bu mətn fraqmentimi gizlətsin. Only sözü yazılmır. Okey əmrini vururam. Hide oldu, gizli oldu. Görünmür. Bəs müəllim, bu nə zaman görünəcək? Çapda görünür, xeyr. Görünməsindən ötürü gələksən, bura qayıdasan, haydını buradan götürəsən. Yox, mətn oxuyarkən görünməsini istəyirsənsə, bu zaman paraqrafda bir əmr var. Show hide düyməsi. P işarəsinə bənzəyir.
O işarəyə vurduqda həmin söz görünəcək. Ümumiyyətlə bu işarənin məqsədi odur ki, çap zamanı görünməyən mətn fraqmentlərini, görünməyən hər hansısa bir işarəni görməkdən ötürüdür. Məsəl üçün, çapda biz heç zaman bu işarəni görməmişik. Bu nə işarəsidir? Bu enter düyməsi vurarkən meydana çıxan Altyazı. işarədir. Yəni enterin işarəsidir, onu demək istəyirəm. Yadınızdadır, mən sizə əlifba məsələlərini danışarkən deyirdim ki, boşluq sayılır. Niyə? Baxın buna görə. Boşluq əslində burada bir işarə qoyur. Baxın. Space barı vurduqda boşluq qoyur və boşluq özü ilə birgə nə edir? Bir işarə yaradır. Demək ki, onun üçün mən boşluqlar da sayıram. Bu işarəni götürdükdə həmin only sözü artıq görünməyəcək. Baxın, only sözü artıq itdi burada. Növbəti əmrim burada. Yenə only sözü, time sözünü seçək bu dəfə. Və yaxud da country sözünü seçirəm. Biraz da yaxınlaşdırım ki, tam görəsiz. Country sözünü seçirəm. Yenə font əmrinə vururam. Bu dəfə advanced, təkmilləşdirilmiş əmrlər bölməsinə keçirəm. Və fikir verirsinizsə, mən burada nə dəyişiklik eləsəm, preview bölməsində, ön baxış bölməsində aşağıda görünür. Birinci, character spacing, yəni hərflərin boşluqları. Scale bölməsi var, tərəzi deməkdir. Yəni, mənim neyinir? Həmin sözümün miqyasını böyüdür, miqyas deməkdir. Baxın, OK əmrini vursam, country sözü belə böyük görünəcək. Neyinədir? Miqyaslaşdırdı. Keçirəm bura. Bu miqyası normal edirəm. Bunlar hər bir kitabda yazdıq. İndidən baxın ki, kitabı oxumağa artıq ehtiyac qalmasın. OK əmrini vururam, əvvəlki vəziyyətini qaytarır. Daha sonra bir daha advance-a keçirəm. Orada spacing bölməsi var, boşluq. Məsələn, birinci expand əmri var. Nədir? Genişləndirilmiş. Yəni, hərflərin arasındakı boşluqlar. Ondan söhbət gedir. Bu hal-hazırda bir punktdur. Bir punktda nə qədər ölçüsü var yazacağım indi. Bunu qoyuram məsəl üçün atıram və yaxud da əllə daxil edirəm. Deyirəm 4 punkt olsun. OK əmrini vuranda diqqətlə bax müddət belə genişlənir. Sözdəki hərflər arasında belə boşluq qoyur. Müqdət deyə bilər ki, ilkin müəllim ancaq bu genişləndirir və sıxmır. Bəli, sıxır. Condensed əmrinə keçirəm. Burada bax, 4 punkt koymuşam, belə yazır. Biraz azaldıram ki, bunu fərqinə vara biləsiniz. Bir dəqiqə. 3 koyuram, OK əmrini vururam. Belə sıxır bir-birinə. Expand koydum, condense koymadım. OK. Baxın, belə iç-içə yazacaq bunu. Aydın oldu. Daha sonra bu əlmə keçirəm. Bu əmrim nədir? Position, yəni pozisiyası, mövqeyi. Hal-hazırda mənim sözüm fikir verirsə sətirlə eyni boydadır. Yəni sətirlə eyni sətirdədir, digər hərflərlə eynidir. Mən istəyirəm ki, iminli bu country sözüm digər sözlərdən, digər hərflərdən bir balaca yuxarıda olsun. O zaman position-da normal yox, raised bölməsini seçirəm və 3 punkt qoymuşam. Məsələn 4 də eləyə bilərəm bunu. OK əmrini vururam. Nə oldu? Sanki abzas bir balaca aşağı düşdü, bunu yuxarı qaldırdı. Mənim bəs aşağı variantı var mı bunun? Əlbəttə ki var. Necə eləyirəm? Məsələn, raised-də keçirəm lowered bölməsinə. OK əmrini vururam. Bu dəfə aşağıdan yazdı. Bir daha izah eləyirəm. O əmr nə üçündür? Enter-i vurdum. Boşluğa keçdim. Danışıram, məsəl üçün, tutaq ki, sual haqqında danışıram. Sual yazıram. Məsəl üçün də atıram. Keçirəm bura. Burada mənim hər hansı bir Windows 10 quizin hər hansı bir sualını kəsib yapışdırmaq istəyirəm ora və yaxud da nömrəsini. O proqram açılır. Mən keçirəm Word-ə və insert-ə keçirəm. Burada screenshot-da screen clipping əmrini vururam. Bu necə işləyir? Bu Word proqramı aşağı düşür. Word proqramının arxasında hansı proqram varsa ondan nə isə kəsirəm mən. Baxın, məsələn burada 22-ni kəsdim. Sual 22. Gətirdim bura qoydum. Bir balaca bunu böyüdürəm. Görürsünüz, hal-hazırda sanki sualın üstündədir bu 22. Bunu əvvəlki vəziyyətinə, yəni normal vəziyyətə qaytarmaqdan ötürü font normal bölməsindən, yəni position bölməsindən normalı yox, lower-i seçirəm. Bir balaca da aşağı salıram, 4 eləyirəm bunu və OK. Baxın, sanki 22 belə deyək, şəkli sual sözü ilə eyni abzasdadır. Aydın oldu. Paragraf lent qrupuna keçirəm. Silək bunu da. Paragraf lent qrupu abzas deməkdir paragraf. Demək mənim işim abzaslarla olacaq. Birinci abzasım budur. Abzasda birinci əmrimin adı bullet. Bulletlər marker deməkdir. Yəni markerlər qoyuram abzasın qarşısına. Marker nə deməkdir? Məsələn belə bir işarə qoya bilərəm. Belə, belə, hər hansı belə bir işarə, belə də ola bilər.
bu vesaire. Yok, çok istiyorsanız define new bullet emrine geçirsen, her hansı başka bir de belə deyək, bulleti bura gətirə bilərsən. Növbət əmrim, ikinci əmrim numbering'dir. Numbering nə deməkdir? Nömrələmə. Abzasları nömrəliyirəm. Bəs mənim birdən abzasın nömrələnir axı. Niyə? Çünki mən bir abzasın içindeyim hal-hazırda. Cari abzas nömrələnir. Hamısını istəyirəmsə kontrol A-nı vururam, option sənədimi seçirəm, numbering əmrinə keçirəm. Bunu qoya bilərəm, bunu qoya bilərəm, bunu room rəqəmi ilə qoya bilərəm. Problem yoxdur. Aydın oldu. Daha sonra burada mənim multilevel list əmri var. Multilevel list nə deməkdir? Konstitusiyan maddələr kimi yazır rəqəmləri. Necə? Məsəl üçün, birinci maddəm tutaq ki budur. Düzdürmü? Bu müqavilələrdə falan da var. Məsələn, birinci maddənin alt maddəsi. Enter'i vururam, abzasa keçəndə müqdət. Yazır 2. Sən bunun alt maddəsini yazmaq istəyirsənsə, o zaman tabı vursan, yazır 1.1. Hər hansısa bir, məsəl üçün, belə deyək, ifadəni yaza bilərsən. Yox, bunun da alt əmrini yazırsan. Okey, yəni enter 1.2 gəlir, tabı vursan 1.1.1-i yazacaq. Aydın oldu. Bu da konstitusiya maddələrini və yaxud digər müqavilələri yazmaq üçün istifadə olunur. Hər birinizə lazım olacaq bu əmrlər. Və bu multilevel list əmrinin altındakı əmri define name, daha doğrusu define new multilevel list əmrinə vurduqda özüm bir dənə list yarada bilərəm. Problem yoxdur. Sonra bunu aktiv edək. Burada bir əmrim var mənim, iki dənə. Hansıdır? Əmrimin birinin adı demək spacing deməkdir, boşluq. But decreasing indent. Bir de var increasing indent. Ne demek? Benim abzasım buradadır. Düzdüm abzasım budur. Kursorumu da getirmişim. Hemen abzasının içine koymuşum. Ben burada decrease indent emrini vuranda ne olur? İşaretinden görürüm. Abzasımı sol tarafa getirir. Ama hiç ne olur? Niye? Çünkü abzasım zaten sol tarafta direnip. Ben indi hemen abzası evvelce sağ tarafa aparıram. Fikir verirsiniz sağ tarafa apardım. Bu zaman boşluk koydu. Ve tezden bunu indecrease indent əmrini vuranda sol tərəfə artıq sıxacaq. Demək bu əmr işləmirsə, İsmət, onun səbəbi odur ki, artıq sol tərəfə dirənmişəm. Əvvəlcə gələk mən bunu sağ tərəfə sıxam ki, sol tərəf o zaman aktiv olsun. Aydın oldu. Növbəti əmrim mənim fikir verirsinizsə, left deməkdir. Left nədir? Sol deməkdir. Yəni align left sol tərəfdən düzləndir. Bu əmri vurduqda nə olur? Mətnim sol tərəfdən düppə düzdü fikir verirsinizsə, amma sağ tərəfə keçirəm. Görürsünüz, girintili çıxıntılıdır. Əslində mən bu əmri vuran, heç də belə olmur. Görürsünüz, bax belə yazılır. Amma bu əmri vurduqda o zaman mətnim girintili çıxıntılı olur. Hansı tərəfi şəkildən də görürəm. Sağ tərəfi girintili çıxıntılı, sol tərəfi düppədəsi. Düyməsi bunun nədir? Ctrl L-dir. Məsəl üçün bunu mən başqa vəziyyətə gətirirəm. Ctrl L düyməsini vuranda klaviaturadan o zaman sol tərəfdən yığacaq. İkinci əmrim sentədir. Sentə nə deməkdir? Mərkəz. Bu zaman mərkəzə gətirirəm və işarəsindən də gördüyüm kimi sağ və sol tərəfdən boşluqlar qoyur. Görürsünüz? Sağdan da soldan da boşluqları qoydu. Düyməsi Ctrl C deyil. Niyə Ctrl C kopya əmrinin düyməsidir? Bunun düyməsi ikinci hərf olan Ctrl E hərfidir. Sentənin ikinci hərfi E-dir. Üçüncü əmrim right'dır. Align right. Sağ tərəfdən düzür. Sağ tərəfdən düppədüz qoyur özünüz də görürsünüz. Sol tərəfdən isə fikir verirsinizsə mənim boşluqlarımı qoyur. Və burada justify əmri var. Neynir justify? İki tərəfdən də düppədüz yazır. Baxın bu tərəfdən də düz yazdı. Bu tərəfdən də düz yazdı. Yəni bərabərləşdirdi bunu. Düyməsi də Ctrl J olacaq. Yadınızda saxlayırsınız. Yaxşı. Bu əmrdən də bu qədər. Daha sonra burada bir əmrim var mənim. Gəlin bunu söndürək artıq. Kifayətdir bu. Burada mənim əmrim var. Əmrimin adı nədir? Indent spacing deməkdir. Nə deməkdir? Boşluq. Yəni line and paragraph spacing daha doğrusu. Sətirlərin və abzasların boşluğu. Mən bu əmrə keçirəm və mənim abzasım, bu abzası seçmişəm mən. O abzasımın arasındakı, yəni o abzasıma daxil olan sətirlər arasındakı boşluğu artırıb azalda bilərəm. Özünüz də görürsünüz. Azaldıram və yaxud da artırıram. Daha çox boşluq və yaxud da daha az boşluq qoymaq istəyirsinizsə, line spacing options-a keçirsiniz. Və bu zaman baxın burada ətik bölməsində, məsəl üçün bunu təyin edirsiniz 0.5 məsələn. OK əmrini vurursunuz, daha da sıxacaq belə. Aydın oldu.
Sonra burada növbəti əmrim mənim. Add space before paragraph var. Bir dəqiqə. Add space before paragraph. Bir de add space after paragraph. Nə deməkdir bu? Bu paragrafın, bu abzasın özündən əvvəlki before və özündən sonraki after abzasları arasındakı boşluğu təyin edir. Məsələn, abzasımı seçmişəm mən. Diqqətlə baxın. Add space before paragrafı vursam, o zaman mənim bu abzasım aşağı düşür. Fikir verdiniz. Milli də olsa aşağı düşür. Gəlin bax bunu bir balaca da yaxınlaşdırım tam görəsiniz. Əmri. Vururam bura. Baxın add space elədikdə nə olur? Baxın aşağı düşdü. Daha sonra keçirəm bura. Bu dəfə add space after paragraf edirəm. Özündən sonraki abzasdan arasına məsafə qoyur. Fikir verdiniz qoydu. Məsafəni qoyur belə. Bu əmrin də mahiyyəti budur. O zaman qəbulda mənə sual düşər ki, bu əmr nə üçündür? Sən yazsan ki, abzasıma daxil olan, zaten paragrafdayamsa, demək abzasdan bağlı söhbət gedəcək. Abzasıma daxil olan sətirlər arasındakı boşluğu təyin edir, yanlışdır. Təkcə sətirlər deyil, həm sətirlər, həm də abzaslar arasındakı boşluğu təyin edir. Daha sonra burada shading əmri oldu. Bunu da izah elədik az öncə. Nə üçün idi? Paragrafın arxasını rəhləyir. Sonra burada başqa bir əmrim var mənim. Border, yəni sərhəd əlavə edir. Mənim abzasıma sərhəd əlavə edir. Baxın, abzasımı sərhəd alır. Müəllim, sözümü ala bilərəm. Məsələn, Queen Elizabeth əmrini seçirəm. Mətn fraqmenti seçirəm. Seçirəm bunu. Məsələn, burada deyirəm all border. O zaman bu sözü imini nəyə alacaq? Border'a, sərhədə alacaq. Bu əmrdə izah eləmişdim sizə. Show hide düyməsi gizli olan hər şeyi göstərir. Bu əmr nə üçündür? İndi keçək. Bura qayda. Məsəl üçün seçirəm mən bax bu abzaslarımı. Bura seçirəm bunu. Seçdim bunu. Bura kimi seçdim? Bunun hərfləri o qədər fərqli deyil. Yenə də deyirəm də. Biri E-dən başlayır. Biri T-nan, biri T-nan, biri S-nan. Düzdür mü? Gəlirəm buradan A-dan Z-yə əmrini vururam. Bu nədir? Sort əmridir. Bu əmrin adı sortdur. Sort nə deməkdir? Çeşidləmək. Yəni nizamlamaq, sıralamaq. Bu əmri vurduqda belə bir pəncərə gəlir. Deyir nəyi sıralayım? Paragrafları düz deyirəm də. Mənə abzaslar lazımdır. Paragrafları sırala. Deyir necə sıralayım? Ascending olsun yoxsa descending? Ascending balacadan böyük olur. Yəni A-dan Z-yə yığır. Hansı hərf birinci başlayırsa əlifbada onu birinci yazır. Descending olasam tərsini olur. Gəlin bir dəfə ascending yazaq. O zaman baxın hərflərin yeri dəyişdi. E birinci zaten evvelden birinciydi ama S bayağı T'lardan sonraydı. Onu birinci yazdı. İkinci emri vuranda, descending emri vuranda fikir verirsiniz ki, birinci Z monarxı yazacak, sonra Z time'ı, sonra She was born'ı, sonra Elizabeth'i yazacak. Keçirəm bura, descending emrini vururam ve okeyliyirəm. O zaman ne olacak? Yox, vurmadım. Deyəsən. Vurmuşam. Bəs niyə belə oldu? Ascending. Və descending. Yo, bir dəqiqə niyə olmadı? Teksti seçməmişik. Okey vururuq. O zaman baxın. Aha, indi oldu. Z-lər birinci gəldi. Şi sonra gəldi. Sonra E gəldi. Fikir verdiniz neyin edim? Burada type bölməsinə mən bayaq data qoymuşdum. Yəni sonuncu dəfə nə eləmişəm? Düzdür mü? Onu tip, əgər bu mətindirsə, yəni yazılısa tekst qoy. Yox, Elizabeth'in qarşısında işarələr var idisə, məsələn, şeyinin falan qarşısında nömrə var idisə, nömrələrə əsasən. Aydın oldu. Sonra abzasın burada kontekst menüsü var. Bu əmrə vurduqda belə bir kontekst menüsü açılır. Birinci bölməm indent and spacing deməkdir. Indent boşluqdur, spacing də həmçinin. General bölməsi var. Alignment nə deməkdir? Düzləndir. Yəni bu nə üçündür? Bak, bu əmr emin. Bu əmri izah eləməkdən ötürü əvvəlcə nə edirəm mən? Tutaq ki, belə eləyək. Mən bu abzasdan başqa hamısını atım. Bu abzasdan başqa hamısını atım hara? Məsələn, bak, bunları yanaşı yazaq. Bir abzası olsun özü. Okey. Bunu da həmsini eləyək. Okey, bu bir abzas. Düzdür mü? Digər abzasları aşağı səhifəyə atıram. Baxın, digər abzaslar aşağı səhifədə qaldı. Bir dənə səhifədə bu qaldı. Keçirəm o zaman paragrafa. Burada alignment bölməsində. Deyirəm ki, məsəl üçün, bu sent olsun mərkəzdə. Okey, əmrini vururam. Baxın, bunu mərkəzə yaz. Bunu mərkəzə gətirdi. Aydın oldu. O zaman bunu mərkəzə gətirir. Alignment düzləndirmək deməkdir.
Sonra burada size bu emir lazım değil. İndirin. Solda ne kadar boşluk olsun? Özde leaf bölmesi. Solda ne kadar? Bu ne emriydi? Bak bu emirdi. Burada decrease indent spacingler var idi. Bak o emirlerdi. Mesela soldan diyelim boşluk olsun bu kadar. Fikir verin preview bölmesinde sıfır avtomatik öz. Mesela 800 koyaq, 800 santimetre. Okey emrini vururam. O zaman sol tarafa sıfır. Yine paragrafa geçirəm. Bunu mesela sıfırlayıram. Bu defa right bölmesinde diyelim ki bu olsun 8. Okey. O zaman sağ tarafa sıxacaq bunu. Geçirəm yine paragraf bölmesinde. Bunu evvelki vəziyyətinə qaytarıram. Və bunu justify edirəm hər tərəfli. İndi bizə abzaslar lazım olacaq. Yuxarıdakı abzas. Gətirdim onu bura. Diqqətlə baxın. Belə qalsın. Bax, mənə bu abzas lazımdır məsəl üçün. Seçdim bu abzası. Kursoru gətirib qoymuşam bunun içinə. Paragrafa keçirəm. Deyirəm special, xüsusi, first line. Siz bilirsiniz ki, abzasın birinci xüsusi olaraq ilk sətri var. İlk sətri həmişə digər sətirlərə nisbətən bir balaca içəridə olur. Bir balaca içəridə, məsəl üçün, bax, təxminən belə bir şey olur abzasda. Qalan bölmələrə isə, abzasın digər sətirlərinə isə, informatika ilmində deyirik biz hanging. Bax, first line demək ilk sətri idi, hanging sonraki sətirlər. İndi mən hanging-i seçdim. Bu dəfə first line, yəni birinci sətri bu tərəfdən yazacaq, sol tərəfdən. Digərlərini sağ tərəfə sürüşdürəcək bir balaca. Yəni yerlərini dəyişdirəcək. Niyə? Çünki mən bu abzasda, paraqraf bölməsində. Burada special-da first line-ı birinci seçdiyimə görə belə oldu. Hanging-i ikinci seçdiyimə görə hanging belə oldu. Bunu tərsini elədikdə isə tamam tərsinə olacaq. Mənim bəs bunu mən özüm əllə düzəldə bilərəm mi? Bəli, hardan? Baxın, buradan da düzəldə bilərsiniz. Görürsünüz, yuxarıda xətt keşin ölçüsü var. Gətirəm, bax, hanging hissəsi buradır. Aydın oldu. Bax, hamısını bir yerdə götürə bilərəm. Və yaxud da, baxın, hanging-i ayrıca gətirirəm. First line-ı ayrıca hərəkət elətdirə bilərəm. Əmr olaraq istəyirsiniz hərəkət elətdirmək. O zaman first line-ı seç. Buradan by hissəsi nə deməkdir? Tərəfindən, yəni mənim tərəfindən 5 santimetr oldu. Baxın, o zaman 5 santimetr fərqlənəcək. Sonra spacing bölməsi var. Spacing neyinir? Abzasın özündən əvvəlki və özündən sonraki abzaslar arasında məsafəni qoyur. Before bu, bayaqki line spacing and paragraph spacing bölməsindən idi. Baxın, burada istəyirəm ki, özündən əvvəlki abzasların arasında 15 olsun məsafə, 15 punkt. Enter-i vururam. Baxın, 15 qoydu. Məsəl üçün, bunu artırada bilərəm. 54 edirəm bu dəfə. Görürsünüz, aşağı saldı. Sonra burada after bölməsi var. Özündən sonraki abzasdan arasındakı məsafəni artırıram. Məsələn, 78 qoyuram. O zaman abzası özündən sonraki abzası arasında məsafə təyin edəcək. Aydın oldu. Sonra line spacing sətirlər arasındakı boşluğu. Məsəl üçün, multiple qoymuşam. Məsələn, single da qoya bilərəm. Okey. Fikir verdi, sıxdı bir-birinə. Niyə? Sadəcə bir sətir arasındakı boşluq olsun. Və yaxud da 1,5 qoya bilərəm, double qoya bilərəm. Mən multiple-ı məsləhət bilirəm. Özüm buradan təyin eləm. Məsələn, 5,6 qoya bilərsən məsələn. Enter-i vursan, o zaman 5,6 məsafə olacaq. Aydın oldu. Paraqrafın bu bölməsindən də, baxın, bu qədər. Artıq bitdi. Set as default eləsən də əvvəlki vəziyyətinə qaytarır susmaya görə. Əvvəl necə idisə, hətta belə bir pəncərə gəlir. Deyir ki, this document only, yəni sadəcə bu sənəddə olsun, yoxsa all document, bütün sənədlərdə dəyişiklik olsun. Çünki bilirsiniz, mən bir sənəd açanda Word sənədi, o Word proqramının içində açılır. Mən bunu set as default eləyəndə məndən soruşur ki, sadəcə bu proqram üçün eləyim, yoxsa option proqramlar üçün. Aydın oldu. Keçirəm burada line and page break bölməsində. Pagination bölməsi var burada. Məsələn, widow or phone control. Bu nə deməkdir? Bu əmri izah eləməkdən ötürü indi bu yolunu keçməliyəm mən. Baxın, keçirəm bura. Keçdim. Özündən bir parçanı ayıram buradakı. Sizə izah edeyim bunu. Diqqətlə baxın. Mən fikrimi vermişəm bu abzasa. Paraqrafa keçdim. Widow or phone control əmrini vurdum. Bu neyinir? Bu deyir ki, İlkin müəllim, mən sənin hər hansı bu mətn fraqmentini, bu abzasını
düyməsindən aşağı salıram. Düzdür. Deyirəm okey. Deyir ki, fikir verdin, bir sətir aşağı salmadım. Bak, bir sətri təkcə saxlamadım. İkisini birgə aşağı vurdum. Və yaxud da enteri vuranda üçüncü sətir gəlir. Və müqdət, yenə enteri vuranda alsoq bölməsi yox. Elizabetdən birgə gəlir aşağıya. Niyə? Çünki orfon nə deməkdir ingiliscə? Deyəsən yetim deməkdir. Yəni yetim saxlamır. Bir dənə abzası təkcə saxlamır səhifənin yuxarısında və yaxud aşağısında. İkisini birgə vurur. Əgər mən bunun qarşısına okey düyməsini götürərdimsə, diqqətlə bax, bir-bir aşağı salardım. Problem yoxdur. Görürsən? Amma mən burada onu götürmədiyim üçün o əmr aktiv olacaq. Sonra keep with next. Nə deməkdir? Deyir ki, əvvəlki ilə birgə. Nə deməkdir bu əvvəlki ilə birgə? Yəni, okey düyməsini vururam. İndi diqqətlə bax. Bak, gətirdi bunu belə. Fikir verirsiniz. Enter'i vurdum. Aşağı düşdüm. Niyə? Çünki bunları bir-birindən ayırmayacağı üçün əvvəlki ilə birgə oldu da. Opşi abzaslar elə bir iki-iki qruplaşdı. Enter'i vuran kimi Elizabeth də həmin bu abzasdan bircə neynədi? Aşağı düşdü. Tək düşmədi. Sonra burada başqa bir əmr var. Keep line to gaze. Nə deməkdir? Sətirlərin hamısını bircə elə. Nə deməkdir bu? Yəni, sən Elizabeth'i bir sətrini belə aşağı düşə bilməzsən. O zaman opşi abzas hamısı düşəcək. Bax, enter'i vururam. Gördün? Option düşdü. Nə üçün? Hamısını bircə saxladı. Page break preview before bölməsini inir. O zaman hər bir abzası bir səhifəyə atır. Sonra var burada surprise line numbers əmri. Nə inir? Deyir ki, sətirlərin qarşısında olan nömrələnməni göstərmə. Əvvəlcə sətirləri nömrələməliyəm. Hardan? Layout'a keçirəm. Burada line numbers əmri var. Continuous'a keçirəm. Bax, sətirləri nömrələyir. İndi keçirəm home'a. Burada paragraf bölməsinə deyirəm surprise line numbers. İminli bu abzasın qarşısındakı bax neyinə hərf rəqəmləri göstərmə. Daha sonra burada başqa bir əmrim var mənim. Əmrimin adı don't hypernation-dır. Nə deməkdir? Heyecanlanmanı dayandır. İngiliscə heyecanlanmaya qoymuşam. Məsəl üçün yatıramda həmin proqramı İngiliscə heyecanlanmaya qoymuşam ki, avtomatik faza sözünü özü heyecanlasın, keçsin o tərəfə, bu tərəfə. Don't hypernation eləsəm heyecanlamayacaq artıq. Yaxşı. Yenə set as default əmrini vuraramsa nə olacaq? O zaman başa qayıdacaq. Yəni susmaya görə olan rejiminə qayıdacaq. Buna da vurduqda yenə gələcək ki, sadəcə bu sənəd üçün yoxsa Opsi proqramlar üçün, yəni Opsi Word proqramındakı bütün sənədləri dəyişsin. Çıxıram buradan. Stills bölməsi stillərdir. Üslublar deməkdir buna. Olaraq üslublar deyirəm. Bunu mən inşallah reference bölməsini danışanda ətraflı surətdə izah edəcəm. Çünki çox vaxt orayla ilə bağlı bir əmr kimi izah edirlər bunu. Kitaplarda da həmçinin elədi. Sonra editing bölməsi var. Edit bilirəm ki, ingiliscədə nə deməkdir? Edit eləmək, redakt eləmək deməkdir. Birinci əmrim find əmridir. Find əmrini vurduqda normalda susmaya görə sol tərəfdə belə bir əmr açılır. Amma məndə sol tərəfdə açılmadı. Çünki bunun yerini dəyişmişdim. Resize eləyirəm. Bunun biraz ölçüsünü dəyişirəm mən. Okey. Bir də gəlirəm yenə resize eləyirəm. Resize. Bir də complete. Bir dəqiqə açılsın bu. Başqa yerə keçsin. Okey. Baxın gəldi. Normalde belə bir pəncərə gəlməlidir. Sadəcə mən onun yerini dəyişdirmişəm. Burada navigation pane əmrindən nə edirəm? Sənədimdə hər hansı bir sözü axtarıram. Məsəl üçün axtarıram queen sözünü. Görək, ay, düz yazmadım. Görək neçə dənə queen sözü var sənədimdə. Baxın, 20 dənə nəticə verdi mənə. 20 resource, yəni 20 dənə söz tapmışam deyir. Cümlə tapmışam ki, onun içində queen sözü var. Məsələn, seçirəm birinci budur, ikinci budur. Fikir verirsiniz, 3, 4, belə hamısına bir-bir baxa bilərəm. Bu sənədimdə hər hansı bir sözü axtarmaq üçün istifadə olunur. Həmin bu find əmrini vurduqda navigation pane, naviqasiya paneli gəlir ekrana. Bunu ekrana gətirmək növbəti, yəni əmr olaraq find əmridir, düymə olaraq, kombinasiya olaraq. Ctrl F-dir. Ctrl F-i vurduqda bu gələcək. Find əmrinin yanındakı kiçik iş bucağı vurduqda belə bir əmr gəlir. Növbəti əmrim advance find. Advance find nə deməkdir?
Daha təkmilləşdirilmiş axtarış nə deməkdir? Keçirəm burada mor əmrinə. Baxın, diqqətiniz burada olsun. İminli bu hissi çox düşür qəbula. Məsəl üçün, queen sözünü axtardım, düzdür, axtarışa vermişdim. Queen sözünü mən axtarışa verəndə müqtət. Həm balaca qınan yazılanlar çıxdı qarşıma, həm böyük hərflə yazılanlar çıxdı. O zaman deyirəm, match case əmrini vururam. Nə deməkdir? Yəni, ilk hərfi yazdığında saxla. Yəni, mən axtarışa ilk hərfi böyük vermişəmsə, o zaman sırf qarşıma böyüklər çıxacaq. Yox, balaca vermişəmsə, o zaman qarşıma sırf balacalar çıxacaq. Match case o deməkdir. Hətta burada, baxın, search bölməsində görün nə gəlir. Ol, option sənədimdə bu axtarışı apar. Up sənədimin kursorum hardadırsa, məsələn kursorum burada da Elizabeth sözün yanında düzdür mü? Kursorumdan yuxarıdakını da axtarış apar. Down kursorumdan aşağıda olan bütün sənədlərimi də axtarış apar. Sonra burada var find rules word only. Nə deməkdir? Məsəl üçün orada queen sözü yazılıb burada. Kraliçanın neyse da. İngilizce'de bakın Queens bunu görsel belki bu hissəni minni. Bir dəqiqə seçim. Bakın bu hissəni. Bu hissədə mən qarşıma çıxır. Axı niyə çıxmalıdır? Çıxmasını istəmirəmsə mən deyirəm find rules words only. Nə deməkdir? Söz bütöv çıxsın qarşıma. Yəni sırf queenlər gəlsin. Məsəl üçün kitab söz axtarmışsan, kitablar da gəlir. Onun qarşısını almağa görə rules word only əmrini vururam. Sonra burada növbəti əmrləri özünüz oxuyarsınız. Use will guards nə deməkdir? Məsəl üçün, yanında sual işarəsi varsa və yaxud da ulduz işarəsi varsa ondan gəlsin. Sounds like deyir, səslənməsi eyni olan sözlər çıxsın, əlbəttə ki, ingiliscə. Sonra mat prefix, məsəl üçün, ön şəkilçilər çıxsın, son şəkilçilər çıxsın və s. Buranı özünüz oxuyarsınız. Daha sonra find əmrinin alt əmrində go-to pəncərəsi var. Go-to nə deməkdir? Go-to əmrinə vurduqda hal-hazırda mən proqramında baxıram ki, neçənci səhifədəyim? 16 səhifəlik bir sənədin birinci səhifəsindəyim. Gəlirəm burada, bax go-to əmrində page əmrini vurmuşam. Deyirəm burada 10 yazıram. Enter-i vuran kimi mən o zaman 10-cu səhifəyə atır. Mən o zaman 10-cu səhifəyə atır. Bəs mən 10-cu səhifədəyəmsə, üstə gələ 5 yazsam məni neçəyə atar sizcə? Kim deyir? 15'e. 15'e. 15. sayfaya. Tamamıyla doğrudur. Bəli, 15'e atar. Bəs 16 sayfəlik sənədin 15'in sayfasındayım. Yenə plus 5 yazıram. Qotunu vursam neçə atar? 20'ye. Birinci sayfaya. 4'e. Xeyr. Elə 16'da da saxlayar. Niyə? Deyir İlkin müəllim, 16'dan bu tərəfə heç nə olmadığı üçün sən bura plus 100'de yazsan mən yenə bunu 16'da saxlayacağım. Bak, bu qəbula düşən suallarda müqtədir. Sizi çaşdırsın deyə elə A variantına 4 yazır. Baya xanımın dediyi. B variantında sənin dediyin 1'i yazır. Ən axırda da bak 16'nın zadı yazır. Bunu yadınızda saxlayın. 16 sayfəlik sənədin mənfi 10 yazsam məni neçəyə atar? 6'ya. 6. sayfı. Çünki 6'dayım, bəli. Bəs yenə mənfi 100 yazsam bu dəfə neçəyə atar ki, sizcə? Birinci sayfa. Birinci Birinci sayfada sayfa. saklıyor. Tamamıyla doğru. Birinci sayfaya. Köşe. Bunu da bildiniz. Go to emrinin düyməsi Ctrl C'dir. Bunları helvet ki yazırsınız bir kenara. Ben esas şeyleri yazdım. Bir de yazdım ki şriftin ölçüsü deyelim. Şriftin ölçüsü punktan ölçülür. Point. Diyelim buna punkt. PT. Bu da səhv etmirəmsə 0'dan 335 milimetre bərabərdir. Yadınızda saxlayın. Sonra növbəti əmr burada replace əmri var. Replace nə deməkdir? Replace əvəz etmək deməkdir. Deyir ki, bayaq queen sözü yazmış ama o queen sözünü kraliçə sözüyle əvəz eləsin. Məsəl üçün bir məqalə yazmışıq, bir kitab yazmışıq, səhv yazmışıq. O zaman onları mən bir-bir əlimdən düzəldəsi deyil ama kraliça, məsələn kral sözü ilə əvəz eləsin. Bak, queen sözlərini kral sözü ilə əvəz eləsin. Replace əmrini vursam sadəcə bir dənə əvəz olunacaq. Ama replace ol vursam hamısı əvəz olunur. Nə deyir? Deyir ki, bak 20 dənə sözün deyir əvəz olundu. Bayaq da görmüşdüm queen sözünü 20 dənə tapmışdı. Və okey eləyirəm. İndi keçirəm görək harda kral yazır. Baxın, məsələn kral Elizabeth yazıb görürsünüz. Əlbəttə ki, bunu dəyişək. Aydın oldu. 20 dənə sözün 20-sində də o sözü dəyişəcək. Select əmrinin alt əmrinə vururam. Select ol var. Nə deməkdir?
Sit, her şeyi sit. Düyməsi Ctrl A deməkdir. Her şeyi sitir. Mənim Word'ümde her şeyi sitir. Sonra var burada Select Object. Neyinir? Obyektləri seçir. Obyekt dedikdə Word proqramında. Baxın yazıramında. Obyekt dedikdə Word'də nə nəzərdə tutulur? Obyekt dedikdə nəzərdə tutulur figur və ya şəkil. Elə Azərbaycan klaviaturası işləyir. Şəkil. Aydın oldu. Bunu da bildik. Daha sonra burada başka bir bölme var. Nedir bu bölme? Deyir, select all text with similar formatting. Ne demektir? Dikkatle bak. Gəlirəm bunu da rəngini kalınlaştıram. Gəlirəm bura, bak bunun da rəngini kalınlaştıram. Neyin müddət? Mənim kursorum hardadsa, həmin kursorumun olduğu metnin, bak həmin kursorumun olduğu metnin hansı şriftdədirsə, onunla eyni olan bütün sözleri seçir metinde. Ne demekti bu? Keçirəm bak bu emre. Dikkatle bak. Bunu seçti tekçe. Yok. Eyni şrifte değil. Bak bak. Eyni şrifte değilmiş. Eyni şrifte olan bunlardı. Niye? Çünkü bu 20'nin kalibri adı. Bu görev nedir? Bu da elədi. Bu el olmaz. Böyle. Aa, bu da elədi. Niye seçmedi o zaman? Gel bunu seçelim. Select with similar formatting. Bak bunu seçti. Aşağıdaki ılzabeti sadda seçti. Elbette ki bunu başlık kimi götürür. Çünkü ben bunu sonradan yazdım axı. Bunlara başlık kimi götürür. Bak artık görsen. Eyni formatta olan her şeyi seçir. Veyahut da bunu seçirəm. Yine select with similar formatting edirəm. Bu defa bunu seçmeyecek. Görürsünüz. Çünkü bunlar ayrı formattadır. Vessalam. Sonra burada selection pane emri var. Selection pane ile neler görə bilərəm? Məsəl üçün, insert link tabından sənədimə hər hansı bir şəkil ala bilirim. Pictures'a keçirəm. Məsəl üçün, burada bir şəkil ala bilirim. Elədik bu şəkili. Insert eləyək. O zaman selection pane-də həmin şəkil görünür. Görsən, Picture 4 adı altında görünür. Özünüz də görürsünüz. Və yaxud da sənədimə figür ala bilirəm. Insert'a keçirəm. Burada shapes eləyirəm. Bir figür ala bilirim. Bak, figur geldi burada. Fikir verirsiniz, şekilde olmur ama figurun karşısında böyle bir işare var, göz işareti. O işareye vurduk da o figur görünmür artık sənədimdə. Selection pane budur. Selection pane'in kömüyle sənədimdə neçə dənə şekil veya da figur olduğunu görə bilərəm. İstəsəm o figurları buradan gizlədə bilərəm.